Biz böyüklərimizdən öyrənmişik ki, dini bayram və mərasimlərdə ehsan paylaş və həmin günün xatirələrində yaşayaq. Amma sizcə hansı gündə bu işin savabı daha çoxdur? O elə bir bayramdır ki, ona daha az diqqət olunur amma ən çox elə həmin bayramda ehsan və nəzir vermək təkid olunur. Əhləbeytə əleyhissalam bu bayramda başqa bayramlara nisbətən daha çox insana yemək eysan edir, hədiyyələr verir və onlara da bu işi görməyi tövsiyə edirlər. İmam Sadiq əleyhissalam buyurmuşdur: "Qədirxum günü bir möminə yemək, yəni ehsan verməyin savabı Allah hərəmində 1 milyon peyğəmbər və siddiqə, 1 milyon şəhid və 1 milyon salih bəndəyə nəzir verməyin savabı qədərdir." Biz də Əhləbeytə əleyhissalamın adətinə və öz imkanlarımıza uyğun olaraq Bu içkini bayram keçirib Peyğəmbər sallallahu alayhi və alihi və səlləmin və onun əhləbeytinin şad edə bilərik. Yaxşı olar ki, təzə paltarlarımızı geyinəy və bir-birimizin görüşünə gedək. Məhəlləmizdə eysan dayanacaqları düzəldib eysan paylaya. Bir-birimizə, xüsusilə də uşaqlara hədiyyə verək ki, Əmirül əl Möminin Əlinin əleyhəssalamın vilayət bayramında şəhərimizə nuru gəlq olsun və hamının da bu sevinç və şadlıqda payı olsun. Qədirhun bayramınız mübarək.